Türkmenistan Prezidenti Qoşulmama Hərəkatının COVID-19'a karşı mübarizə üzrə təmas qrupunun zirvə görüşünə dəvətə görə dövlətimizin başçısına minnətdarlığını ifadə etdi. Ölkəmizin Qoşulmama Hərəkatına sədirliyi dövründə aktiv şəkildə fəaliyyət göstərdiyini vurğuladı və bu münasibətlə Prezident İlham Əliyevə təbriklərini çatdırdı. Sərdar Berdiməhəmmədov beynəlxalq sülhün və təhlükəsizliyin qorunmasında hərəkatın mühüm rol oynadığını qeyd etdi. Həmçinin pandemiyaya qarşı mübarizəyə Qoşulmama Hərəkatı çərçivəsində xüsusi diqqətini yetirildiyini vurğuladı. Prezident İlham Əliyev zirvə görüşündə iştirakına görə Prezident Sərdar Berdiməhəmmədova təşəkkürünü bildirdi. Bu zirvə görüşü əsnasında ikitərəfli əlaqələrimizin müzakirəsi üçün yaxşı imkanların da olduğunu dedi. Dövlətimizin başçısı Azərbaycanın Türkmenistanla ikitərəfli əlaqələrinin inkişafına daim xüsusi diqqət yetirdiyini dedi. Ölkələrimiz arasında siyasi diyalogun yüksək səviyyədə olduğunu, mədəni, humanitar sahələrdə əlaqələrin inkişaf etdiyini bildirdi. Dövlətimizin başçısı Azərbaycanın Qoşulmama Hərəkatına sədrliyinin başa çatmaqda olduğunu qeyd etdi. Ölkəmizin hərəkatın beynəlxalq münasibətlərdəki rolunun artırılmasında maraqlı olduğunu və bu xüsusda bir sıra təşəbbüslərlə çıxış etdiyini dedi. Eyni zamanda diqqətə çatdırdı ki, bugün dünya düzəninin yenidən formalaşması prosesi baş verir və Qoşulmama Hərəkatı bu prosesdə öz rolunu oynamalıdır. Ölkələrimiz arasında mövcud olan çox sıx siyasi əlaqələrin möhkəm təməllər üzərində qurulduğunu qeyd edən Prezident İlham Əliyev, Azərbaycanla Türkmenistanın enerji, pambıqçılıq, nəqliyyat, investisiyalar və digər sahələrdə əməkdaşlıq üçün geniş imkanlara malik olduqlarını qeyd etdi. Dövlətimizin başçısı əlavə etdi ki, Azərbaycan özünün nəqliyyat tranzit potensialını artırır və bu gələcəkdə Türkmenistan mallarının da ölkəmizin ərazisindən ötürülməsi üçün əlavə imkanlar yaradır. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparıldı.